Ukraynalı prosivnikiyev Darnitsk upravlenie polisiye. Gece saatlerinde Kiev şehrinin Darnitsk rayonunda polis ve ordunun blokpostuna hücum eden Rus diversantları ile şiddetli döyüş olub. Bu barədə Ukrayna Daxili İşlər Nazirliyinin rəhbərinin müşaviri Anton Girişenko məlumat yayıb. Hadisə yerindən polislərin çəkdiyi videoda tirajlanıb. Sözü gedən videonu sizlərə təqdim edirik. Силами працівників Дарницького управління поліції та працівників Збройних сил України була пов'язана група ДРГ. Туди їм і дорога, сука!